Həmiyə salam. Mən Gülyə Mehra kanalıma xoş gəlmisiniz. Bu gün mən sizlərə göstərəcəyəm hər hansı bir boş qabın və yaxud da butulkanın və ya bankanın üzərində olan e, nakleyka etiketini asanlıqla necə təmizləyə bilərik. Hər dən olur elə bir butulka və yaxud da banka olur ki, forması gözəl olur istərsən ki ondan yaxşı şey üçün istifadə edəsən. Məsələn, qul gül qabı əvəzinə içərisinə gül qoyasan, amma üstündəki naqleyka etiket səni narahat edir və məcbur olursan ki, tullayırsan. Və tullamayın, təmizləyin. Bunun üçün bizə heç nə lazımdır? Simişqa yağı və soda, çay sodası. Qaynar su mütləq qaynar olmalıdır. Və Hər hansı bir qab yuyun şampun, evdə istifadə etdiyiniz və bankanı sürtmək üçün, yəni təmizləmək üçün belə bir qubqa. İlk öncə qaynar suya qab yuyun şampunundan bir az əlavə edirik və qaşıqla yaxşı-yaxşı köpüklənməyə qədər qarışdırırıq. Qarışdırdıqdan sonra Bankanın ağzındakı qapağı açırıq və içərisinə su dolduralaq. Hər bir tərəfini istadırıq, elə edin ki, etiketqası suyun içərisində qalsın. Mən hərəkib bankanı qoydum qabaq və 15-20 dəqiqə suyun içərisində saxlayırıq. Artıq suyumuz da soyudu və mən 15 dəqiqədən sonra qupkanın köməkliyi ilə etiketini təmizləyirəm. Çox asanlıqla üzərindəki kağızı qopur, amma görürsən ki, e, kağızın altındakı kley nədənsə getmir, yəni qalır. Onu da necə təmizləmək lazımdırsa, mən sizə göstərəcəyəm. Görürsünüz, üzərindəki kağız asanlıqla silinir, çünki islanıblar. Amma kleyi yenə də qalır, getmir. Kleyi təmizləməkdən ötürü qaba bir xorək qaşığı soda əlavə edirik və üzərindən də bir az simiş qayalırıq. Yaxşı-yaxşı qarışdırırıq. Və qarışdırdığımız məhsuldan qobkanın köməyi ilə kleyi silməyə başlayırıq. Çox asanlıqla silinir, əziyyət vermir. Gördüyünüz kimi mən 2 hər iki bankanda kleyni asanlıqla təmizlədim. Və təmizlədikdən sonra İstərsəniz qabiyan şampunla və yaxud da elə bilə yaxala edə bilərsiniz. Bankaları yaxalayırsınız və qurulayırsınız. Budur, artıq mənim bankamda heç bir nakleka və yaxud da etiket görmürsünüz. Həm gözə də yaxşı görünür, həm də ürəy açır. Belə yana. Yəni. Əgər videonu bəyəndinizsə kanala abunə olun, aşağıda öz fikirlərinizi yazın. Sağ olun, hələlik.